Dostlar, TV Sumqayıt maşın bazarından çəkiliş edirəm. TV Sumqayıtdakı vəziyyətin standartdakı vəziyyətdən çox qəşəng olduğunu gördüm. Yəni insanlar Sumqayıtda daha çox aktivliyi var. Gördüyünüz kimi şu saat gün orta 12-dir mən gəlmişəm. Belə deyək də, insanların çoxluğunu özünüz görürsünüz dostlar. Sumqayıt maşın bazarında da hər cür model maşın tapmaq olar. Düzdür, müasir dövrün, yəni təzə model dövrlərin maşınlarını yox, köhnə model maşınları daha çox görmürüz Sumqayıt bazarında. 31-dir, 24-dür, 09-dur, 99-dur, köhnə Opel Astralardır, 015-dir, Lada'dır, Priora'dır, Granta'dır, Vesta'dır. Çeşkadır, Yeşkadır. Bunları daha çox görmək olur bazarda. Bunlar belə sizə deyək də üstünlük daha çox təşkil edir bazarda. Mən indi sizə təklif edirəm. Özünüz görürsünüz. Nə var, nə yox, hansı modellər var, hansı modellər yox. Hər cür modellər bazarda var. Hər cür modellər. Dostlar, 190 Yeşka. Yəni bu maşınların həvəskarı olanlar buyurub gəlib Sumqayıt maşın bazarına baxa bilərlər. Sumqayıt maşın bazarında dostlar hər cür qiymətə maşınlar var. Mən düzdür birinci dəfədir burada oluram. Çox gəlməmişdim Sumqayıt maşın bazarına, amma Sumqayıt maşın bazarına həqiqətən də gəlib baxmağa dəyər dostlar. Çoxları düşünürlər ki, ay qış gəlir, maşın bazarında qiymət düşəcək, eləyəcək. Dostlar, hər cür qiymətə, hər cür model maşın var. Hər cür, yəni gəlsən pulla alıb getdin. Əksəriyyətdə mən fikir verirəm, Sumqayıt maşın bazarında dostlar, Bakının kəndlərindən, Azərbaycanın gözəl rayonlarından gəlirlər. Həm maşın almağa, həm satmağa. Yəni, ümumiyyətlə, mən bir şey deyim sizə dostlar. Vatandaşdakı maşın bazarında, Sumqayıtdakı maşın bazarından fərq çoxdur. Belə deyək də, Sumqayıtdakı maşın bazarlarında ili köhnə, yəni 2010-dan aşağı, 2005, 2004, 2003 model hər bir maşınlar siz tapa bilərsiniz. Hər cür modeldə maşınlar var. 07, nə bilim, 190. Ümumiyyətlə, bazara ucuz maşını almaq istəyənlər qorub gələ bilərlər. İndi mən çəkiliş edirəm sizin üçün, dostlar. Hər cür qiymətə, hər cür maşınlar var. Mən əslində, indi hal-hazırda qiymətlərlə maraqlanmıram, özünüz bilirsiniz. Çünki sırf qiymətlərlə maraqlananda ayrı-ayrılıqda çəklişlər eləyəcəm. Ayrı-ayrıqda çəklişlər eləyəndən sonra sırf bir maşını çəkəcəm. Çünki elə bir insanlar var ki, fikirləşirlər ki, belə deyək də, bunu çəkdim, bu niyə çəkmədi? Bunu, ona görə hələ ki, dostlar, bax, ayrı seçkili kimi olmasın, hələ ki, hal-hazırda maşın bazarlarını çəkirəm, bazarları çəkirəm. İnşallah növbəti videolarımdan Göyçaydan, Gəncədən, Bərdədən, Lənkəran maşın bazarlarından çəkilişlər eləyəcəm. Baxasınız, nə maşınlar var, nə cür maşınlar var. Yəni, mən əsas hal-hazırda çəkiliş eləyirəm bazardakı maşınlar barəsində. Görürsünüz, Opel Astra var, Yeşka var. Çoxları mənə sual verirlər ki, qardaşım, qiymət soruş, dostlar, əzizlərim. Əz mənim izləyicilərim, çox hörmət bəstədiyim insanlar. Hələ ki, qiymətlər barəsində çəklişlər eləmirəm. İnşallah növbəti videolarımla, bir neçə videolardan sonra ucu sırf, məsələn, girdim bazara, 07-lər, 06-lar, Prioralar, Grantlar, 015-lər belə maşınlara çəkiliş eləyəcəm. Ondan sonra ucu Allahın köməkliyinlə inşallah ucu bir-bir qiymətlərin ayrı-ayrılıqda soruşub, ayrı-ayrıqda çəkiliş eləyəcəm. Yəni, hal-hazırda bazarda nə maşın var, onun barəsində çəkiliş eləyirəm.
İnsanlara maraqlıdır da, indi sual verirsiniz ki özünüzü. Baxırsınız, düzdür, mənə baxırlar, izləyirlər. Bax, dostlar, onu da sizə xatırladım və onu bildirim ki, dostlar, mən elə bir maşınlar var ki, məsəl üçün, səhv salıram. Yəni, səhv salıram nətəri, model maşının firmasını bilirəm, amma model barəsində olur ki, səhvliyə eləyirəm. Onu mənə iratim bildirirlər. Sağ olun dostlar, irad kimi bildirirsiniz, amma yəni o ola bilir ki, modeli tanımıram məsəl üçün. Və ya sizə çəkiliş eləyə-eləyə başım qarışır və ya olur ki, çəkiliş eləyə-eləyə fikrim baş gəlir, yeşkə deyirəm. Onu mənə irad tutmayın. Yəni tutmağınız çox sağ olun. Mən heç demirəm. Amma yəni mən tanıyıram bu nə modeldir və yəni həyatdır da, çaşırsan adam görür ki, məsələn 07 deyəm çaşırmanı, məsəl üçün 05 deyirəm. Fikirli olursan ya hər hansı bir dəyişiklik olur, ya və ya fikrin başqa yerdə olur, həmin modelə baxıram. Yəni fikir bunu mənə irad kimi bildirmir ki, ay maşını tanımır. Yaxşı tanımıram, yəni açıqlamasını verdim ki, açıqlamasını verməsən də başqa cür söhbətlər gəlir ortalığa çıxan. Açıqlamasını verdim ki, mən belə nöqsanlara görə çaş-baş qalıram, səhvən ad çəkirəm. Ya modeli səhvən çəkirəm. Nəysə dostlar, gördüyünüz kimi maşın bazarında, Sumqayıtda vəziyyət indi hal-hazırda bu yerdədir. Burada belə deyəsən, deyən də ki, ürək açan döyür. Düzdür. Yaxşı maşınlar çoxdur. Sadəcə olaraq yaxşı maşının yaxşı qiyməti, pis maşının pis qiyməti var. Gördüyünüz kimi bazarda çoxluğu təşkil eləyir 2010-dan aşağı modellər. Amma hər cür model tapa bilərsiniz burada. Yəni adam var ki, deyir ki, qardaş mən istəyirəm ki 5000-ə 4000-ə bir şey tapım. Amma inamarka tapım da, Sovetin Lada firmasının Jiguli Miguli olmasın. Yəni əmin olun ki, gəlin həmin əlinizdəki aşağı qiymət pulla burada maşın tapacaqsınız. Burada UAZ-dan tutmuş hər cür modelə qədər var. Bir dənə nəsə Toyota Prius yoxdur. Toyota Prius da belə deyək də, vatandaşda da azlıq təşkil edir. Prius indi həm gətirən yoxdur. Gətirən də elə internetə qoyur, lank satıldı getdi. Yəni həmin söhbətdir. İnternetdə daha tez satılır. Vatandaşdakı maşın bazarından Sumqayıtdakı maşın bazarının fərqi bilirsiniz nədir? Maşın bazarında, Sumqayıtdakı maşın bazarında maşın sahibləri maşın heç olmasa içindədirlər. Vatandaşda qoyurlar, çıxıb gedirlər heç. Bilinmir ki, maşının yiyəsi haradadır, nədir. Hətta Sumqayıt maşın bazarında dostlar, belə deyək də, Kamaz da belə satırlar, UAZ da belə satırlar. Və ya hətta desəm inanmayacaqsınız, 76-cı ilin Pobedasını satışa qoymuşlar, gördüm. 76-cı ilin Pobeda idi ya, qədimi Volga idi. Burada hər cür qiymətə maşın tapa bilərsiniz. Onu da deyim ki, burada da yəni Patondaxdakı maşın bazarından fərqli, qiymətdə də fərq çoxdur. Həqiqətən həddindən çoxdur. Patondaxdakı maşın bazarında Corollaları, Toyota Corollalarının dizel furqon satırlar 15.000-ə, 15.500-ə. Amma burada 13.000-ə, 12.500-ə tapa bilərsiniz. Çeşqalar var 6.000-ə, 7.000-ə, 8.000-ə, 9.000-ə, 10.000-ə, 4 varalar var 11.000-ə, 13.000-ə, 15.000-ə, 16.000-ə, 17.000-ə. Hər cür qiymətə demək olar ki, maşınım var. Hətta dostlar, gördüyünüz kimi burada da var avtomobilin kreditləri ən ucuz faizlə. Yaxınlaşırsınız bura, əlinizdə 5000-iniz var və 10000-lik maşın axtarırsınız. Yaxınlaşırsınız, deyirsiniz ki, mənim əlimdə 5000-im var, 10000-lik maşın bəyənmişəm. Və buradakı lombardçiklər maşını alırlar, siz, yəni 5000-də sizin pulun üstünə qoyurlar. Allar maşını verirlər sizə, siz də başlayırsınız ayda. Onu da deyim ki, dostlar, fikirləşməyin ki, 5000 verirlər sizə, 5000 alırlar. 5000-ə harcı 7000 2 ilə götürürlər. 5000, 7000 yox ha, yəni 5000-i alırsınız, üstünə 2000 qoyurlar.
verirler size. Görürsünüz dostlar, her cür model var. Əla bazardır. Yəni Sumqayıt maşın bazarı əladır dostlar. Kim nə deyirdi sənin? Deyirlər ki, ad çıxıb. Mən də görürəm kommentariyalarda yazırlar. Sumqayıt maşın bazarı deyirlər ki, leş bazardır. Leş bazarı deyil dostlar, ucuz bazardır, kasıb bazarıdır. Yenə deyək. Düz deyək, elə bir maşınlar da var ki, gəl görəsən, qiymətlər dəhşətdir, amma ucuzdur. Nasıl görürsünüz? Opel'lər, Yeşqalar, hətta Yeşqalar çoxdur, dəhşət çoxdur burada Sumqayıt maşını. Yeşqa, Mercedes-Benz, məni izləyənlər var, rayonlardan izləyirlər, hazırdan gözəl rayonlarından izləyirlər. Bax, o izləyən dostlarım üçün çəkirəm bu maşınları. Sumqayıt maşın bazarında siz ucuz nəsə ala bilərsiniz. Yəni fikirləşməyin ki, ala bilmərəm. Ala bilərsiniz. Görürsünüz, ilik köhnə Opel'lər də var. Yəni hər cür qiymətə, hər cür maşınlar var. Hətta onu da deyim ki, 7 nəfərli Zafiralar var burada, Dacialar var burada. Dostlar, ideal maşınlar çoxdur. Yəni xərəb, köhnə, kürüş maşınlar deyənlər var ha. Onlar bir təfə gəlsinlər, baxsınlar, görsünlər burada xərəb, köhnə, kürüş maşını var ya yoxdur. Normaldır. Bu videonu da çəkməyə də məqsədim odur ki, hamı görsün ki, bazarda nə maşınlar var. İndi inşallah o izləyicilərimin istədiyi videolar bilirəm qiymət barəsində. O da olacaq dostlar, söz verirəm sizə. Kanalımın aktivliyi qalxsın. Allahın köməklə aktivliyi qalxandan sonra sırf ayrıca yaxınlaşacağım, bircə-bircə soruşacağım nə var, nə yox, neçəyə verirsiniz. Yəni inşallah çəkəcəm hələ bir videolar, incələmələri ilə çəkəcəm, ha, incələmələri ilə incələmə, yəni sırf kiməsə Infiniti FX 35 lazımdır, sırf ayrıca onun incələməsinin videosunu çəkəcəm. Priora lazımdır, sırf onun incələməsini çəkəcəm. Dostlar, biraz səbir eləyin, kanalımın aktivliyi qalxsın, iminlə onu çəkiliş edəcəm. Sırf çəkiliş edəcəm. Onu da deyim ki, dostlar, Kia Picanto'lar da var burada, ha, yəni. Yenə mənim gözəl BMW'm. BMW'dir də, kim nə deyir desin. Dostlar, BMW'dir. Axır, gəldim bazarın kukulka olan yerlərinə. Sual verirlər 100% indiki kukulka nədir. Bazarda, kısaca, Malibu'da, Fusion'da, yəni belə şeylər yoxdur ya, fikir verirsiniz. Çəkirəm, Fusion'lardır. Malibu'dur, Cruze'dur, çox azdır. Təzə modelləri vabşəm azdır. Amma Sumqayıt maşın bazarını özü görürsünüz ki, əməlli başlı adamlar var. Əməlli başlı insanlar var, insan axını daha çoxdur. Nissan Note, dostlar, Nissan Note, bax, Nissan Note. Bu yaman təzə gəlib, Yaponiyadan gəlirlər bunlar. Təzə maşınlardır. Yəni dolub bazara deməyələr. Bilmiyorum, patandaş maşın bazarı videolarımda baxmışsınız. Orada daha çox seçmişəm belə bir modellər. Orada çoxdur. Nissan March. Bu da qəşəng maşındır. Əsəl xanım maşındır. Gözəl maşındır. İstəyən Sumqayıt maşın bazarına gələ bilər. Baxa bilər. Dostlar, onu da deyim ki, bax, yük maşınları da var Sumqayıtda. Yük maşınları çoxdur Sumqayıtda. İndi növbəti videomun birini bu yük maşınlarından çəkəcəm. Ancaq gedib yük maşınlarını, bunları çəkəcəm ki, ətraflı məlumatlar alasınız, baxasınız ki, nə cür maşınlar da var. Adam var ki, düzdür, yük maşınlarını tanımıram. Yəni, naxadı düşünməyin ki, gedirəm, adını səhv deyirəm, ya adını bilmirəm. Burada mən
çox görürəm, amma yəni bilmirəm ki nə modeldir o, nə maşındır, amma firmasını deyəcəm də hansı firma maşınlarıdır. Görürsüz. Görürsüz. 4 faradır, yeşqədir. Bu çoxdur burada. Sumqayıtda çoxdur belə. 190'dır, yeşqədir. 190, 190'dır da. Kim nə deyir desin, gözəl maşındır. Vaxt gələcək bir neçə il sonra. Yəni bizim övladlarımızın vaxtında ucə bu 190'lar, yeşqalar klassik olacaq. Almanın ideal bıraxdığı maşınlardan biridir. Ümumiyyətlə Almaniyadan çox qəşəng maşınlar gəlir. Amma bu Mercedeslər daha gözəldir. Mercedeslər daha yaxşıdır. Sumqayıt maşın bazarıdır dostlar. Sumqayıt maşın bazarında ilk köhnə maşınlar çoxdur. Yəni köhnə deyəndə ki, mən köhnə o barədə demirəm də. Hətta Yeşka, Çeşka 95, 96, 2000, 2001, 2003. Hər cür ildə, hər cür ildə var, var. Yəni belə deyək ki, hər cür il maşınlar var.